Gəlirəm Ədliyyə Nazirliyi, deməli, probasiya, icra və probasiya şöbəsinə. Naxçıvan şəhər Nizami küçəsi, ev 44, mənzil 20-də yaşayan 2-ci qrup Əlil Şahbazov Akif Cümşid oğlu tərəfindən redaksiyamıza bir məktub ünvanlanıb. Samir bəy, siz də xahiş edirəm. Buyurun, buyurun, buyurun. Bəli, problem yoxdur. Şikayətçi deyir ki, Akif kişi, Naxçıvanda hərbiçi kimi fəaliyyət göstərən, əslən Bərdə rayonundan olan Murad Kərimli ağlı şəxs düşdüyü durumdan dolayı Akif kişi də xatırlayıb ki, taksi şoförü işləyirmiş o vaxtları. Onda ağır xəstə deyilmiş hələ. Taksi ilə ora-bura aparanda deyib ki, nə bilim, məni tuturlar, yoldaşımın vəziyyəti ağırdır, uşağımın vəziyyəti ağırdır, mənə 100 manat borç verir, mənə 200 manat verir, belə-belə Akif kişidən 802 manat borc alır. Narahat olma maaşda qatıracaq. Bəli. Murad Kərimli aradan çıxıb, gedib Bərdəyə. Ondan sonra Akif kişi müraciət edir məhkəməyə. Bəli. Və bununla dəfələrlə əlaqə saxladığına baxmayaraq, adam deyir ki, get neynisən elə, vermirəm. Gəlirlər, verirlər Bərdə məhkəməsində. Bərdə məhkəməsində bu adamı çağırırlar. Adam deyir ki, bəli. Çünki səs yazılacaqı var, yazışmalar var. Bəli. Deyir, bəli, mən ona 802 yox, 402 manat, 432 manat borcum var. Var borcum, amma 432 manatdır. Yəni, 300 neçə manatının qalına getir burada. Çünki onun sübutu yoxdur. Məhkəmə qərar verir. Məhkəmə qərar verir ki, xalxın 432 manatını qata verir. Adam deyir, baş. Bir müddət keçir, kişinin getirə vəziyyəti ağırlaşır. Bunun səhhətində problem yaranır. İkinci qrup əlildir, yataq xəstəsidir. Adam dayanmadan müraciət edir. İcra probasiya şöbəsinə ki, qardaş, Bərdə rayon icra probasiya şöbəsinə ki, mənim pulumu alın verin. Mən yataq xəstəsiyəm, dərman almağa mənim pulum yox. Məhkəmənin qanunu qərarı var. Və qüvvəmimiş qətnaməsi qərarı icra olunmur. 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 İcra probasiya şöbəsinin rəisi var. Rusif bilməm. Rusif Quliyev olmalı. Rusif Quliyev. Bərdə icra probasiya şöbəsinin rəisi. Akif müəllim bizə deməli, məktub yazandan sonra mən Rusif müəllimlə əlaqə saxladım. Orada Sadiq adında bunların bir əməkdaşı vardı. Bu Sadiq müəllimlə dedi ki, narahat olmayın, mən məsələni söz edəcəm, əvvəli bu adamı tapa bilmirik, yoxdur, qaçıb. Mən də dedim ki, Akif kişi hər gün bu adamla əlaqə saxlayır, bu telefonu bu, bəli. Ünvanı bu. Nə sən yanı tapa bilmirsən sən? Məhkəmə tapıb gətirib, məhkəmə gətirə bilirlər. Sən bunu tapa bilmirsən. Gördü ki, iş yoxunlayacaq. Məcbur qaldılar, həmin adamı çağırdılar, gəldi şeyə. İcra probasiya şöbəsinə. Məcburi qaydada. Yox, dedilər cəbr. Cəbr. Vətəndaş gəlir ora, borçlu vətəndaş. Bu ikisini calaşdırırlar. Akif kişiyə deyir ki, Akif müəllim, mən sənə pulu verirəm. Amma bir şərtlə ki, mənlə qalıb şikayət ərzə dala götür. Akif kişi mənə zəng elə. Dedi ki, Vüqar müəllim, siz bu məsələni işıqlandırırsınız deyən, narahatçılıq var orada. Sadiq müəllim mənə deyir ki, sən bu kişi ilə bu Akif ərzəsi göndər, mən sənə kişi sözü verirəm, sənə pulu alıb verəcəyəm. Bu deyir ki, mən ona inanmır. Deyir, ala verin, bir özü ilə də alır. Deyir ki, sənin pulu verməyən arvadı belə, uşağı belə, var yoxu belə, dədə söhür də təxsir. Telefonda biyədəb söhür. Mən zəng edək ki, Sadiq müəllim deyir ki, mən kişi sözü verirəm, o əlilin pulunu alıb verəcəyim. Sən pulu verəcəyim. Mən də dedim, əgər bu Sadiq həqiqətən kişidirsə, kişi sözü verirsə, ərzəni göndər, problem yoxdur. Bu kişi də ağzında deyir, mən kişiyəm, kişi sözü verirəm. Hələ mən qanunu qoyum bir qırağa. Demə, buna nə edirlər? Bu kişini aldadırlar. Bu ərzəni alandan sonra həmən bu. Ərzə nə ilə bağlı olub? Ərzəni alıblar deyirsiniz. Yəni, mən şikayətçi deyirəm, borcumu aldım. Vay, bu nə böyük. Mən də getmişəm bu işin içində. Mən də razılıq vermişəm buna. İcrataqdan verir, onda yəqin, hə? Arvad söhüşü var, qız söhüşü var, uşaq söhüşü var. Hamısı söhüb ki, tabi mən verməsəm, mən fırlanış edəm, mən belə. Həmin bu Murad Kərimdir. Üstündən bir gün keçdi, iki gün keçdi, beş gün keçdi, on gün keçdi, mən də zəng edirəm dəqiqədə bir. Sadiq müəllim, nə oldu? Dedi ki, Tövbüqəm, nə mənə narahat edirsiniz? Adam barışdı da onda, mənə burada nə işim var da? Götdüm, zəng elədim həmən o Rusif müəllimə. Dedi ki, Vüqəm, bu adamla barışıblar. Dedim, Rusif müəllim, onlar barışmayıblar. Sənin əməkdaşın onu alladıb ki, bu ərzəni yazat mənə, barışıq ərzəsini. Mən sənə pulu alın verin. Əgər göndərməsən, verməyədir. Və orada mən də rol almışam. Tərəfkar tərəbindən imtina edib də belə çıxıb. İmtina edib. Nəsə, bunu çağır otağına. Üçümüz bir yerdə telefon üzərindən biz söhbət elədik. Sadiq adında həmin o icraçı
Andaman elə ki, mən buna belə söz deməmişəm. Bu yalandır. Nədir? Halbuki açıq kişi xəstə olanlar adam yataq xəstəsidir bu. Həm də qarşı tərəf o bataqlıqda olduğu momentdə bu taksi işləyəcək işte, əlinə qazandığını verib ona. Baxmayaraq ki, o Naxçıvandadır. Bu bərdəlidir. Fərq eləməz. Nəsə, bu məsələ şişdi. Biz mətbuat üzərindən, saat üzərindən yenə yazdıq, yenə yazdıq. Gördülər ki, bu iş alınmayacaqdır. Rusi müəllim dedi ki, onu belə eləyək. Təzdəndən bir də məhkəməyə müraciət elə. Ki, Allah da bizi pul vermədi. Bir də təzdən ərzə yazdırdım, notarial qaydada nəm təsdiqlədim, elədim, poçtla göndərdim məhkəməyə. Bərdə rayon məhkəməsi. Bərdə rayon məhkəməsi bir ay içərisində işə baxdı. Yenidən qərar verdi ki, pul ödənilsin. O qərarı ləğv elədi yəni. İcra toxtan verməsək də qərarı ləğv elədi. Ondan sonra üstündən bir ay keçdi təzdəndən. Bir aydan sonra məhkəmə qərarı gəldi İcra Probasiya şöbəsində. Sentyabr ayının 6-sında bəli. Bunu verdilər Bərdə rayon İcra Probasiya şöbəsinin əməkdaşı Məmməd Ali adlı bir şəxsə. Və maraqlı nə də burada? Sadiqlə danışandan sonra ki, elə ki, pul alınmadı. Buradan gedir həmin o borçluya, açıq kişi. Borçlu deyir ki, qardaş, mən hesabımı verdim. 432 manatdan, bilmirəm, 200 nə qədərsinsə veribdir İcra Probasiya şöbəsinin, deyəsən, əməkdaşına ki, bu işi bağlasın. Baxmasınlar bu işə. Ondan sonra iş getdim Məmməd Əliyə. Mən zəng elədim Məmməd Əliyə. Dedim ki, Məmməd Əli müəllim, bu icranın şey gəldi mi, məhkəmənin qərarı gəldi mi sizə? Dedi, hə, mənə 6-sında veriblər, mən davuşam 9-unda. Dedim, bəs niyə gecikdirirsiniz, niyə adamı çağırmışsınız? Dedi ki, icranın 10 gün şeyi var. Müddəti var. Müddəti var. Tələbin şönlü icrası haqqında 10 gün müddət var. Dedim, sən müraciət edibsən mi adama? Dedi, yox. Dedim, bəs havaq edirsən. Dedi, 10 gün vaxtım var, ama. Dedim, bir telefon zəngidir. Buna niyə uzadırsan bu 50 adamdır? Bu adam yataq xəstəsidir, bana dərmana xəşif olur. Nəsə. Bu Məmməd Əli müəllim dedi ki, Vüqar müəllim, 10 gündən tez mən bu işə baxmayacaq. 10 gün oldu ayın 16-sı. Ayın 16-sı zəng elədim, dedi ki, ayın 20-sinə baxarıq. 3 gün ərzində hərəkət eləməlidir. Ayın 20-si keçdi, 25-i keçdi, 30-u keçdi. İlmənin telefonlama cavab verilir bir başqa. Açıq kişiyə də deyib ki, 20 gün vaxt lazımdır burada. Halbuki, nə qədər bir borç? 432 manat. 432 manata görə də bunun anamsı. Bütün bunun anamsı. O adamın 32 manata ehtiyacı var. Adam yataq xəstəsidir. Ağır xəstə. Dura bilmir. Təsəvvür edirəm ki, 432 manatın 200 manatını mı alıb ola bilmirəm? 232 bin manatını alıb ola bilmirəm? Nə qədər alıblarsa, qərarı yerinə yetirmək istəmir. İndi dəfələrlə zəng edirik. Artıq icra probasiya şöbəsi bilirsiniz də köhnə rəis dəyişdi. Yeni bir dənə rəis gətirdilər qurdu Ədliyyə Nazirliyinə. Məhkəmə qərarı icra başlarsın. Vidadi Məmmədov. Vidadi Məmmədov. Məhkəmə qərarı nə yerdir? Mən bir də İlqar. Edgar müəllim idi, düzdür, düzdür. Bəli. İlqar nəmlə isə belə bir familiyası vardı onun. Bu dəfə Fərid müəllim gəldi. Fərid müəllim gələndən sonra yeni bir Ədliyyə Naziri idi. Ədliyyə Naziri komanda gətirdi. Bu komandanın birinci gələn, dəyişilən adamlardan, fiqurlardan biri də elə icra probasiya şöbəsinin rəisi oldu. Yəni İlqar getdi, yerinə Vidadi müəllim gəldi. Bunlar gələndən sonra nə etdilər? Gələndən sonra mətbuat xidmətini ləğv elədilər. Jurnalistlərlə əlaqəni kəsdilər. Əvvəl Aynur adında bir xanım olmuşdu. Bəli, bu bağladılar o. Bəli. Aynur Sabitova. Bir dənə deməli telefon nömrəsi qoydular, bir dənə də e-mail qoydular. Bu telefonla əlaqə saxlayırsınız ki, bu günə qədər bir dəfə də olsun o telefonu götürən adam olmayıbdı. Ədliyyə Nazirliyinin ümumiyyətlə bir çox belə qapalı qurma çeviriblər. Bəli, bir dənə də deməli şey qoyublar, məktub yazmaq üçün bir e-mail qoyublar. Orada istəyirsən gündə 100 dənə məktub yazarsan, bir dənə cavab yoxdur. Əvvəl biz bu probasiya şöbəsi ilə bağlı o narazılıq eləyirdik. Deyirdik ki, ona görə məhkəmə qərarlarını icra eləmirlər ki, məhkəmə susur ki, məhkəmə hüquq şurasının sədri həm də ədliyyə naziridir. Bəli, fikir etməm mən. Ona görə də məsələn ali məhkəmənin qərarları yerinə yetirilməyəndə onlara heç bir irad bildirə bilmirdi. Çünki o rəis burada da ali məhkəmə ilə ədliyyə naziri ayrıldı. Bir məsələdə müştərəkdir. Mən bunu da həm də deyim hər kəs bilsin ki, Ədliyyə Nazirliyindən asılı olan bizim məhkəmələrimiz var. Hansı yöndə məhkəmələrimiz? Birinci instansiya məhkəmələrinin əmək haqqısı Ədliyyə Nazirliyinin büdcəsinə verilir. Bu çox önəmli bir məsələdir. Aparatın işçiləri. Bax, o belə deyim də, məhkəmə icraçı katibidir, hakim köməkçisi, bunlar dövlət qulluqçuları sayılırlar. Yox, hakimlərin də pulları biz onu çıxartmışıq. Bəli. Birinci instansiya bütün məhkəmələrdə verilən maaşlar var, əməklər var. Hamısı Ədliyyə Nazirinin əli ilə verilir. Amma bu məhkəmə sistemi, yəni o deməkdir, yəni çağın üzərində deyəkdir, yəni hakim Ədliyyə Nazirliyinin indi, işçisi sayılır, nə məhkəmə sayılır. Məhkəmə hüquq şurası çəkildi kənara, İcra Probasiya şöbəsi artıq məcbur
Ali Məhkəmənin qərarı yerinə yetməz. Zaten olmasa da belə Ali Məhkəmənin qərarı və yaxud ümumiyyətlə məhkəmə qərarı dövlətin adından verildiyinə görə hər kəs üçün məcbur idi. Hər kəs üçün məcbur idi. Hətta prezident üçün məcbur idi, prokuror üçün məcbur idi, nazirlər üçün, hər kəs üçün. Bu ölkədə yaşayan Azərbaycan Respublikası vətəndaşı üçün kimliyindən və vəsait statusundan asılı məcbur idi. Bu günə qədər İdran Probasiya şöbəsi tək bu deyil ha. Gəncədə bir dənə borc məsələsi var, eləmirlər. Ağcabadda var, eləmirlər. Lənkəranda var, eləmirlər. Astarada var, eləmirlər. Bakıda da var, Bakıda da var. Daha ayrı rayonlarda ama Bakıda. Ama dünən fikir verin, o bayaq sizinlə görüşdürdüm ha, o evləri əlindən alanları. Ayın 27-sində məhkəmə qərar verir, ayın 4-ündə İcra Probasiya Şöbəsi Fövqəladə Hallar Naziri. Polis, təcili tibbi yardım, İcra Probasiya Şöbəsi bir dənə 5 idarə birdən gəlir. Vətəndaşı evindən çıxardı. Bu da qanunçuluq və bərabərlik prinsipinin pozulması deməkdir. Yəni mən istəyirəm bu məsələdə bu Ədliyyə Nazirliyində dedi ki, islahat aparılacaqdır. Aynən belə olacaq, elə olacaq. Amma tam tərsinə islahat geriyə doğru atıldı. İrəliyə doğru atılmadı. Baxmayaraq ki, Ədliyyə Nazirliyinin iki müavini, hansı istəyir də kötüklər bunlar imkan vermirlər işləməyə. İki müavin də işdən azad olundu. Nə bilim Ədliyyə Nazirliyinin penitensiya xidmətinin rəisi, o da azad olunmasına, o da kifayət qədər ciddi bir fiqurdur. Ədliyyə Nazirliyində. Əlbəttə, bəli. Bununla bağlı istəyirəm bir sizə. Vüqar bəy, ümumiyyətlə ən çox öyrəşdiyimiz və vərdiş etdiyimiz hallardan biri icra xidmətinin bugünkü gündə bütövlükdə icra xidmətinə söhbət gedirəm. Yəni ayrı-ayrı rayonlara görə bu dəyişmir, bölgələrə görə bu dəyişmir. Bütövlükdə Azərbaycanda icra xidməti, icra xidməti Azərbaycanda bugün bərbat vəziyyətdədir. Baxırsan ki, bir icra şöbəsində bir nəfərə münasibət hansısa bir kredit borcu, aliment borcu çox belə necə deyim, aqressiv şəkildə, hətta qərəzli deyərdim. Borçludan son bir manatın alınması istiqamətində belə iş gedir, proses gedir. Yəni, həmin o borçlunu artıq elə bir vəziyyətə gətirib çatdırırlar ki, geçsin özünü intihar eləsin, özünü assın, öldürsün. Bəli. Görürsən ki, aliment borcu yığılıb qalıb 10.000 manat, 15.000 manat, 8.000, 9.000, 6.000, 4.000 illər boyu dəfələrlə və dəfələrlə şikayətlər edilməsinə baxmayaraq. İnsan hüquqları müvəkkilinə, ombudsmana şikayət edilməsinə baxmayaraq, məhkəmə qərarının icra baş dairəsinə şikayət edilməsinə baxmayaraq və o cümlədən Ədliyyə Nazirinə şikayət edilməsinə baxmayaraq, həmin icra sənədi ilə bağlı hələ də icra məmuru tərəfindən qanuni hərəkətlər yerinə yetirilmir. Bu da qanunçuluq və bərabərlik prinsipinin pozulması deməkdir. Yəni bir tərəfdə baxırsan ki, hansısa bir icra məmuru öz işini görür, addımlarını atır, amma bu da bizim nəyinə əlaqədardır. Yenə də gəlir hamısı çıxır korrupsiyaya, rüşvətə söykənir. Və mən bugün bir məna olaraq demək istəyirəm. Azərbaycanda rüşvət xorluğun mənbəyində Azərbaycan vətəndaşı dayanır. Azərbaycan insanı dayanır. Neynəsin Azərbaycan vətəndaşı? Azərbaycan vətəndaşı özü bilərəkdən qarşı tərəfin hüquqlarının və mənafeyinin kobud surətdə pozulmasında maraqlıdır ki, elə bir addımlar atsın ki, həqiqətən də o qarşı tərəfinin hüquq və mənafeyi pozulsun və onun da bu baxımdan marağı da təmin olunsun. Bunun üçün nə edir, nə edir? Gedir icra məmuru ilə qeyri-prosessual ünsiyyətə girir. Gətirir ya konvertin arasında, ya dəftərin arasında, müəyyən bir vəsait qoyur onun qarşısına. Həmin o icra məmuru da ayrı-ayrı işləri atır bir kənara, bu işə başlayır artıq bir xüsusi yanaşma ortaya qoymağa və bundan da artıq, necə deyirlər, qərəzli məqamlar özünü göstərməyə başlayır. Amma eyni hallar, eyni vəziyyət özünü icra işlərinə münasibətdə göstərməyəndə, bax sizin bugün qeyd etdiyiniz hal, vəziyyət yaşanmış olur. Bərdəranın icra və probasiya şöbəsindən bağlı. Neyə məlum, bu neyə məlum? O gün mənim icraatımda, özür istəyirəm, mənim icraatımda bir dənə iş var idi. Mən deyim, mən aliment işlərinə qarşı çox amansız və barışmaz mövqeydəyəm. Hətta bəzi insanlar dedilər ki, sən burada niyə belə bir hərəkət edirsən? Baxırsan ki, 5 ildir aliment öhdəliyini yerinə yetirməyən bir şəxs var, ölkə ərazisindədir, axtarışa da verilib, amma polis tərəfindən də tutulub, aidiyyəti üzrə təhvil verilmir. 5 ildə axtarışdadır. Mən həmin şəxsin 5 ildən sonra tutularaq aidiyyəti üzrə təhvil verilməsinə nail oldum. Məhkəməyə çıxarıldı şəxs, 5.000 manat ödəmək məcburiyyətində qaldı. 5.000, nə az nə çox 5.000 ödədi. Ümumi borcu 18.000-dir. Ödəməyən elə şəxslər var ki, aliment borcunu ödəməyən elə şəxslər var. Axtarışdadır, amma yenə də məsuliyyətə cəlb olunmurlar. Tutularaq aidiyyət üzrə təhvil verilmirlər. Həmin şəxslərin foto şəkillərini mən öz platformam vasitəsilə ictimailəşdirirəm. İctimailəşdirirəm. Və ondan sonra artıq mən nəticələrə nail olmuş oluram. Bugünkü günə demək olar ki, icra qurumları ilə bağlı, icra məmurlarının hərəkətsizliyi ilə bağlı mənim üzərimə çox böyük yük düşüb. İnanın, vəkillər belə icra işlərinə girmirlər. Çox ağır işdir, çox mürəkkəb işdir. Ya zəng edəsən yerində olmayacaq,
telefon bağlı olacaq. Vaxt uzanır, müddət uzanır. Məcbursan ki, icra məcəlləsində icra məcəlləsi hansı ki, bu günə qədər qəbul olunmur da. Bu da ən böyük bu icra xidmətinin olan boşluqlardan biridir. İcra məmurluğu ilə bağlı ümumiyyətlə onların hərəkətsizlikləri ilə bağlı tədbirlərin görülməsi dairəsi də çox məhduddur. Təsəvvür edin ki, icra haqqında Azərbaycan Respublikasının qanununda belə bir müddəa var, icra məmuruna etiraz etmək hüququ. Yəni, hər iki tərəfin icra məmuruna etiraz etmək kimi bir hüquqlar var. 29-cu maddədə bu təsbit olunub, icra haqqında qanun 29-cu maddəsində. Amma təsəvvür edin ki, elə bir qanunu elə yazıblar ki, icra məmuru bildirir ki, deyəsən mənə etirazı iş mənə düşməmişdən qabaq edə bilərsən. Bu vətəndaş tərəf hardan bilsin ki, bu iş bu icra məmuruna düşəcək ya yox, əvvəlcədən hardan bilsin bunu? Hardan məyin edəsin? İlk gəlir artıq icra məmurunun əlinə keçir, icraata başlama haqqında qərar qəbul olunur, məlumat bu barədə tərəflərə göndərdir. Artıq tərəf bilir ki, nə vaxtsa bunun işi bu icra məmurunda olub və buna etiraz etmək üçün bir əsas var. Gedir etiraz edir. Bu dəfə ya deyirlər ki, sən icra məmuruna etiraz edə bilmərsən, çünki bunu əvvəldən eləməlidir. Adam hardan bilsin axı? Bu gün ki, məhkəmə sistemində necədir? İş gedir, siz məsələn, iş. Gedir tutaq ki, Savunçu rayon məhkəməsinin hakimi Mir Heydər Zeynalova düşür. Siz də bilirsiniz ki, bu adam sizə qarşı həmişə qərəzli qərarlar çıxarıb da. Düzdür? İndi yenə bilirsiniz ki, yenə də eyni şey olacaq. Və yaxud da bu adam məndən qisas alacaq. Nə vaxtsa mənə yuxarı instansiya məhkəməsi bəraət veribsə. Gedirsiniz, etiraz verirsiniz. Bir əsas qoyursa ortalığa ki, sizin mənə qarşı qərəzli olmanıza da məndə əsaslar var. Amma eyni şey, sən gətirib icra məmuruna edə bilmirsən. Bu da nədən irəli gəlir? Qanunvericilikdə olan boşluqdan və çatışmamızlıqdan irəli gəlir. Məcbur qalırsan icra məmurunun hərəkətsizliyinə və yaxud da hərəkətindən məhkəməyə şikayət verəsən. O da ki, nəticəsiz olan, səmərəsi olmayan bir işdir. Ona görə də Azərbaycanda bugünkü gündə icra xidmətinin bərbat vəziyyətində olmağının səbəbi bu sahədə bugünə qədər, inanın bugünə qədər heç bir zəruri islahatların aparılmamasıdır. İndiyə qədər ayrı-ayrı məhkəmə sisteminin ayrı-ayrı sahələrlə bağlı islahatlar aparılmış olsa da, bu gün baxın icra məmurlarının geyiminə bir sovetdən qalma furaşkaları qoyurlar başlarına. Bəli, köhnə sistemdir də, köhnə amam köhnə tas.